Bax, dua etməyin ədəblər var. Birinci durdun, düz dəstəma olardan sonra, yəni dua eləyəndə Allaha tərif eləməlisən. Yaxşı olar ki, o təriflər sünnədə gəlib, onları öyrənəsən. Misal üçün, deyirsən ki, Allahümme inni əsəlükə. Bəənnə ləkəl həmdə, la ilahə illə ənt, əlmənnən, bədiyus səmavat və l-ardı, ya zəlcələri və ləkəm. Üç cümlədir, iki cümlədir. Üç cümlə, iki cümlə əzbərləmək olmaz qardaş. Nəyə ki, Allah, problem yox. Onunla sənə duan qəbul. Bir kişi gəlir, bir dəfə Peyğəmbər sallallahu aleyhi ve sellem görür ki, bir baş əllərini qaldır, deyir ki, Allahın filan ehtiyacım var, Allahın filan etmək, deyir ki, ləqəd istəcəld, deyir ki, sən tələsdin. Amma öbürsü gəlir, deyir ki, Allahümme inni əsəlükə bi ənnə ləkəl həmdə. Ey Rəbbi, mən səndən istəyirəm, həqiqətən həmdi yalnız sənə məxsusdur. Lə iləhə illə ən, səndən başqa ibadətə layiq məbud yoxdur. Bədiyus səməvat və lərd, yerləri və göyləri yaradan sənsən, icad edənsən, ya həyyü, ya qayyum, ya zəl cəlal və ləqəm. Yəni bu, ey cəlal sahibi, ey ikram sahibi, ki Allaha yalvarırsan, Peyğəmbər səsəm deyir ki, buna deyir cavab veriləcək. Yəni bu dua nəsə buna cavab veriləcək. Başqa dualar da var. Əhə. Baxıdır da, sən üç cümlədir, iki cümlədir, əzbərləyə bilərsən.